Nizami Gencebe Beynəlxalq Mərkəzi aparıcı beynəlxalq təşkilata çevrilmişdir. Bir sıra qlobal məsələlərin müzakirəsində həmçinin geniş ictimai cəmiyyənin özündə ihtiva edir. 9-cu forum, 9-cu forumda da demək olar ki, 50 ölkənin mötəbər nümayəndələri iştirak edir və bu, əvvəlki bir il öncəki Bakı forumunun göstəricisindən də daha yüksəkdə artıqdır. Həqiqətən də bu platformanın zəruri olduğuna dəlalət edən bir faktor və bunun praktiki təsiri vardır və mən əminəm ki, Bakıda müzakirə ediləcək məsələlər, forum çərçivəsində həmçinin Şuşada müzakirə ediləcək məsələlər bazar günü qərar qəbul edən tərəflər üçün vacib olacaqdır. Yeni yanaşmaların araşdırılması əvvəl olmadığı qədər bugün daha da aktualdır, daha da önəmlidir. Mən həm sədrlərə təşəkkür etmək istərdim, konkret olaraq xanım həm sədr Vaira Vekefreybergaya və İsmail Sərəgəldinə onların bu transformasiya, yəni mərkəzin transformasiyasına və qlobal forumun təşəkkür tapmasında verdiyi tövbəyə görə həqiqətən beynəlxalq səviyyədə bu ön sırada gələn təşkilatdır, həmçinin rəhbərliyinə təşəkkür edirəm bu transformasiya prosesində verdiyi tövbələrə görə.